İkinci Qarabağ müharibəsində məhv edilən erməni əskəri Hayk Mkrtçyanın atası Zaven Mkrtçyan Facebook səhifəsində Paşinyana müraciət ünvanlayıb. O, baş nazirə dəhşətli sözlər deyib. Bugün bir şah əsər eşitdim. Ali baş manipulyator, 4 ay yarım vaxt keçdikdən sonra biz məğlub olduğumuzu hiss etməyək deyə məğlubiyyəti öz üzərinə götürdü. Mən də ona deyirəm, yaxşı olardı ki, özünüz də daxil olmaqla 30 nəfərlik hökumət komandanızı götürün və Sorosun ofisinə gedin. Xeyir dua alın və sonra cəhbə bölgəsinə gedin. Uşaqların yanında dayanın, oğlanlarımıza ilham verin. Onları türklərin hava hücumundan qoruyun. Ölən erməni əskərinin atası əlavə edib. Ölə də bilərsiz, niyə də yox? Yoxsa siz qorxursunuz ki, sizi əvəz edən olmayacaq? Bəlkə düşünürsünüz ki, sizin həyatınız bizim uşaqlarımızın canından daha qiymətlidir. Niyə yalnız bizim evlərimizdə yas mərasim olmalıdır? İndi gəlmisən və atışdan danışırsan, buna hazır olan insan həmin anda edərdi. Daha 10 noyabr səhərini gözləməzdi. Bütöv bir nəsli, minlərlə insanı öz hakimiyyəti və kreslosu üçün qurban verən şəxs üçün özünü güllələmək ən yüngül cəzadır.